Mərkəzi Seçki Komissiyasının qərarına əsasən artıq çap olunmuş 6.516.567 seçki bülleteninin dairə seçki komissiyalarına və oradan da müvafiq olaraq məntəqə seçki komissiyalarına təqdim olunmasıdır. Qeyd etmək istərdim ki, Azərbaycan Respublikasının seçki məcəlləsinə əsasən Mərkəzi Seçki Komissiyası seçki bülletenləri hazır olduqdan sonra səs vermə gününə 5 gün qalmışa dək, yəni avqust ayının 27-sinə dək seçki bülletenlərini dairə seçki komissiyasına təqdim etməlidir və növbəti mərhələdə səs vermə gününə 3 gün qalmışa dək, yəni avqust ayının 29-una qədərsə bu bülletenlər məntəqə seçki komissiyalarına çatdırılmalıdır. Və onu da qeyd etmək istərdim ki, seçki bülletenlərinə 991 namizədin adı daxil edilmişdir. Əlbəttə, bu namizədlər arasında istər öz təşəbbüsü ilə prosesə qoşulanlar, istərsə də siyasi partiyaların maraqlarını təmsil edən namizədlər var. Və bu o deməkdir ki, sentyabr ayının birində Azərbaycan Respublikasında keçirilən Milli Məclisə Seçkilər günü seçicilər geniş seçim etmək imkanı əldə edirlər.